İnsanlar soyuğa davamlılığı tədricən öyrənir yoxsa anadan belə doğulurlar? Alimlər bu sualın cavabını araşdırıb. Tədqiqat təqribən hər 5 nəfərdən birinin soyuğa qarşı müqavimətini artıran unikal genetik varianta sahib olduğunu müəyyən edib. Tədqiqat təqribən hər 5 nəfərdən birinin soyuğa qarşı müqaviməti artıran unikal genetik variadata sahib olduğunu müəyyən edib. Söhbət alfa aktin 3 zülalından gedir. Əksər insanlarda mövcud olan bu protein 1.5 milyard insanda yoxdur, çünki onlar başqa bir genetik ik variantda sahibdir. Bu tədqiqat 42 nəfərin iştirak etdiyi təcrübədə təsdiqlənib. İştirakçılar temperaturu 14 dərəcədən çox olmayan sərin suya salınıb və orada 2 saat saxlanılıb. Bu genə sahib olan insanlar arasında yalnız 30% testi tamamlayıb, genə olmayanlar arasında 70% soyuğa dözüb. Alimlərin bu kəşfi bəşəriyyət tarixinin müxtəlif irqlarında təkamülə rəvac verən həqiqətləri üzə çıxarmağa kömək edəcək.